Həftə sonu dedim Balaxanda biraz gəzməyə çıxım. Həm də bir şeylər yiyib çəkib göstərərəm. Elə üzümə çevirmişdim ki, qabağımı burgerkin çıxdı. Yaxşı, yaxşı, sərifatı qoya qırağa. Bu dəfə bu dırdakı burgerkinlə sizi tanış edəcəm. Hər zamankı kimi bütün menyu demək olar ki bizdən fərqlidir. Bunların arasında bizdə olmayan Rodeo Whopper gördüm. Arasında soğan qabdlər vardı. Maraqlı gəldi. Dedim dadına baxaq. Menyu sadəcə 8.80 qəpi idi. Burdakı qiymətlərə baxanda bilmirsən ağlayasan ya güləsən. Xülasə yeməyimiz gəldi. Belə bir mənzərədə yerimizi ayırdıq. Ümumiyyətlə Whopper Burger Kingin ən populyar burgeridir. Bu Rodeo Whopper isə bizdə yoxdur. Deməli ən əsas fərqi içindəki soğan ağdaları və üzərindəki barbecue sosudur. O soğan ki heç yaxşı bişməmişdir. Elə bu andaca bütün iştahım öldü. Amma onu deyim ki buradakı burgerlərin ölçüləri bizimkilərdən azı 2 dəfə böyükdür. Nəysə burgeri məcburi qraya qoyub kəçilik kartofa. Amma siz də gördünüz ki bu da ümidverici değildi. Ya yağda çox saxlamışlar ya da nəsə düzgün getməyib. Heyf olmasın deyənə verdik balıqlara. Bizdən demək də yolunuz düşsə yoxlayın. Buş olsun.